Nadir Şükürlü iddialı olmasını, iddialı iddiaları qırmaq üçün buradadır. Qitənin internet domeni AQ-dür və qitələr arasında unikal olmağı ilə seçilir. Bu qitənin internet domeni AQ-dür. Söhbət. Düymə sıxıldı ilk olaraq Veni, Vidi, Vici birliyi gözləyir. Avstraliya. Avstraliya düzgün cavab deyil. Keçid alaraq birlik komandasına. Antarktida. Antarktida düzgün cavabdır. Antarktida. 1402-ci ildə Çubuq meşəsi yaxınlığında. Ankara. Əmir Teymurun və İldırım Bəyazinin qoşunları üz-üzə gəldi. Adı çəkilən ərazi məhz bu şəhərin yaxınlığında yerləşir. Çubuq meşəsi Ankara. Məşhur Ankara döyüşü. 1915-ci ildə İtaliya və Yaponiyanın qoşulması ilə. Antanta. Bu hər bir siyasi blokun üzvlərinin sayı 5-ə çatdı. Antanta. Rafael Sabatini'nin Tanrının Köpəkləri romanı bu hərbi birləşmənin darmadağın edilməsi hadisələrindən bəhs edir. Yenə saatlı qabaqlayıb. Məğlub edilməz armada. Məğlub edilməz armada. 500 saat. Biz göl və böyük çayların sahilində gündüz dənizdən, gecə isə qurudan əsən yerli küləklər, 3 komanda birlik saatlı qabaqlayıb. Briz. Briz. Brizlər. Doğrudur. Məhz brizlər. Gündüz dənizdən, gecə isə qurudan əsən yerli küləklər briz adlanır. Bu filmin Yol əhvalatı. Bu filmin deyən kimi deyilə çıxıldı. Bu filmin qoyunların vertolyotda daşınması səhnəsi Zabrat aeroportunda lentə alınmışdı. Sual belə idi. Mövzu yollar idi və iki sözdən düzgün cavab. Bir-birinə yaxın yerləşmiş, ümumi bünövrəyə malik arxipelag. Adalar qrupu arxipelag adlanır. Bu rayonumuz 18 may 1992-ci ildə işğal edilmişdi. Düymə sıxıldı, saatlı yenə. Laçın. Laçın düzgün cavabdır. Geologiyaya görə bu rayonun adının yaranması həcc ziyarətinə gedən şəxslərin müəyyən müddət burada dincəlməsi ilə bağlıdır. Yenə birlik. Hacı Qabul. Hacı Qabul. Həcc ziyarətinə gedirdilər və müəyyən müddət burada dincəlirlər. Belə bir versiya var ki, Hacı Qabul adını məhz belə alır. Və mövzudan son sual Minxal. Alim Əjdər Fərzəyə Qorqud bu şəhərin adının Mingi və Sevit adlı türk tayfalarının burada yaşaması ilə bağlayır. Mingəçevir. Mingəçevir. Minxal. Məhz Mingəçevir. 944-cü ildə bu şəhərə edilən hücumdan sonra artıq iki komanda düyməni sıxıb, birlik. Bərdə. Şəhər uzun müddət dağıntı halında qalmışdı. Bərdə düzgün cavabdır. Bərdə. Tarixi mənbələrə görə bu şəhərin hakimi 987-ci ildə. Birlik. Dərbənd. Yerli əyanlara qarşı mübarizədə ruslardan kömək istəmişdi. Dərbənd. Düzdür. 1996-cı ilə qədər bu şəhər Qazaxıstanın paytaxtı olmuşdu. 4 komanda birliyi qabaqlayıb. Almata. Almata, doğrudur. Hal-hazırda isə Astana şəhəri Qazaxıstanın paytaxtıdır. Apple şirkətinin yaradıcısı olan bu şəxs 3 komanda düyməni sıxıb, yenə saatlı qabaqlayıb. Steve Jobs. 2009-cu ildə qaraciyər köçürüldükdən sonra öz avtomobilini əlillər üçün ayrılmış yerdə saxlayırdı. 2009-cu ildə bu əməliyyatdan sonra Steve Jobs öz avtomobilini əlillər üçün ayrılmış yerdə saxlamağa başlamışdı. Maraqlı bir fakt. Steve Jobs düzgün cavabdır. Apple-ın yaradıcısı. Bu Amerika şəhərinin ləqəbi böyük almadı. Yenə saatlı. New York. New York. Doğrudur. 400 xal. Məhz New York. İkinci adı oksid kəhrəba olan bu iki əsaslı turşu ilk dəfə Şeyli tərəfindən alınmışdı. Yenə üç komanda, yenə saatlı qabaqlayıb. Alma turşusu. Alma turşusu. 500 xal. Alma turşusu düzgün cavabdır. 1996-cı ildə Dubnada yerləşən nüvə tədqiqatları mərkəzində əldə edilmiş 112-ci elementə əvvəlcə onun biyum adı verilsə də 2000 Kopernium. Nə? Kopernium. Onun biyum adı verilsə də 2000-ci ildə bu ad polyak astronom və riyaziyyatçının şərəfinə dəyişdirilmişdi. Nikolay Kopernikin şərəfinə Kopernium. Bakıda o 28 May küçəsi 8 ünvanında yerləşir. Saatlı qabaqlayıb. Opera və balet teatrı. Opera və balet teatrı. Cavab düzdür. 1200 sal saatlı komandasının hesabına yazıldı.